İndi isə daha bir müsahibəmiz olacaq. Azərbaycan Respublikası Prezidentinin Azərbaycan Respublikası Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyevlə. Ülvi müəllimlə asan müraciət informasiya sisteminin yaradılması haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamını müzakirə etmişik. Arayış. Sərəncama görə ictimai xarakter daşıyan kommunal, yol və nəqliyyat problemləri, infrastrukturun cari təmiri, abadlaşdırılması və təmizliyi ilə bağlı şikayətlərin elektron xəritə üzərində qeyd edilməklə operativ surətdə aidiyyatı dövlət qurumlarına göndərilməsini və həmin şikayətlərə baxılmasının nəticələrinin izlənilməsini təmin edən Asan Müraciət İnformasiya Sistemi yaradılır. Asan Müraciət İnformasiya Sisteminin operatoru Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyidir. Asan xidmət, asan müraciət informasiya sistemini və onun mobil tətbiqini formalaşdırır. Dövlət informasiya ehtiyatları və sistemlərinin formalaşdırılması, aparılması, inteqrasiyası və arxivləşdirilməsi qaydalarının təsdiq edilməsi və elektron hökumətlə bağlı bəzi tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 2018-ci il 12 sentyabr tarixli 263 nömrəli fərmanına uyğun olaraq asan müraciət informasiya sisteminin digər dövlət informasiya ehtiyatları və sistemləri ilə elektron hökumət informasiya sistemi vasitəsilə əlaqələndirilməsini, habelə yerli icra hakimiyyəti orqanlarının asan müraciət informasiya sisteminə çıxışını təmin etməlidir. Dövlət orqanları asan müraciət informasiya sistemi vasitəsilə daxil olmuş şikayətlərə vətəndaşların müraciətləri haqqında Azərbaycan Respublikasının qanunu ilə müəyyən edilmiş qaydada baxılmanı təmin etməlidirlər. Azərbaycan Respublikasının Nazirlər Kabineti asan müraciət informasiya sistemi haqqında əsasnamənin layihəsini 3 ay müddətində Azərbaycan Respublikasının prezidenti ilə razılaşdırmaqla təsdiq etməlidir. Asan müraciət informasiya sisteminin formalaşdırılması, aparılması və saxlanması xərclərinin maliyyələşdirilməsi məsələlərinin həll edilməsi üçün müvafiq tədbirlər görülməlidir. Ülvi müəllim, prezident asan müraciət informasiya sistemi yaratmaq barədə sənəd imzalayıb. Nə dəyişəcək həyatımızda? Asan müraciət sistemi nədir? Bilirsiniz, cənab prezident müxtəlif səviyyələrdə, görüşlərdə həmişə ictimai nəzarətin tətbiqi ilə bağlı öz tövsiyələrini, tapşırıqlarını veribdir. Müxtəlif problemlərin həllində ictimai nəzarətin tətbiq edilməsi, ictimai nəzarətin bərqərar edilməsi. Bununla bağlı ölkə prezidentinin daim çıxışlarını eşitmişik, dinləmişik. Və həmin o tapşırıqların növbəti mərhələsi kimi artıq cənab prezident xüsusi sərəncam imzalayıbdır asan müraciət informasiya sisteminin yaradılması haqqında. Asan müraciət vətəndaşlarımızın rastlaşdığı problemləri həlli ilə bağlı ictimai nəzarətini təmin edəcək bir innovativ bir layihədir. Bilirsiniz, icazə versəm mən elə təqdimat formasına edim, vətəndaşlarımız üçün də aydın olsun. Elə mən ənənəmizə sadiq olaraq, Ülvi müəllimdən növbəti təqdimatın real vasitəsi ilə həyata keçirilməsini xahiş etmək istəyirəm. Baxın, gündəlik həyatda qarşılaşdığımız müxtəlif problemlər var. İnfrastruktur problemləridir, kommunal problemdir, qəza hadisəsidir, digər hər hansı bir rastlaşdığımız problem olarsa, mövcud vəziyyət necədir? Vətəndaş problemlə bağlı aidiyyatı quruma müraciət edir, ərizə doldurur, növbədə gözləyir orada, ərizəsi ilə bağlı kimsə qəbulunda olmalıdırsa, o şəxslərlə görüşür və onun şikayəti, problemi 15-30 iş günü ərzində baxılıb vətəndaşa cavab verilməlidir. Bu sistem isə asan müraciət sistemi, bu xüsusi mobil tətbiqdir. İstənilən vətəndaş onu mobil telefonuna yükləyə bilir və gördüyü problemin şəklini və ya videosunu çəkərək sistem vasitəsilə göndərir. Sistemin arxasında bir situasiya mərkəzi fəaliyyətdə olacaqdır. Çəkdiyimiz problemin aidiyyatı qurumuna avtomatik o problem göndəriləcək və vətəndaş bir misal üzərindən hansısa bir infrastruktur problemi görüb, yol çökübdür, hardasa bir su kəməri partlayıbdır və ya hansısa onu narahat edən bir məsələ varsa, onun şəklini və ya videosunu çəkir və problem situasiya mərkəzi tərəfindən aidiyyatı qurumu ötürülür və vətəndaş onun bunu vətəndaşın müraciəti kimi bu qəbul olunur və vətəndaş o müraciətini izləyə bilir. Hansı quruma getdi, hansı departamentə getdi, orada hansı icraçıya həval olundu və bu problemin həll edilməsi üçün neçə gün vaxt ayrıldı. Və o vaxtda bitdikdə məsələnin həll olunması ilə bağlı aidiyyatı qurum artıq düzəlmiş halda, problemin həll olunmuş versiyası ilə bağlı cavabını sistem vasitəsilə vətəndaşa göndərir. Və bütün bu prosesi
vətəndaş hər hansı bir quruma getmədən, kiməsə hansı bir ərazə doldurmadan, müraciət etmədən operativ qaydada müraciətini forma göndərib, o müraciəti izləyə bilir və nəticəsini əldə edə bilir. Bu deməli, indiyəcən Azərbaycanda sosial şəbəkələr üzərindən müxtəlif hadisələri, situasiyaları sadəcə olaraq çəkib yayan insanların məsuliyyət hissini, cavabdehlik hissini tərbiyə eləməkdən ötürü əla vasitədir. Rüzgürəşirəm. Həm də bir vasitədir. Çünki bilirsiniz, bugün problemi sosial şəbəkədə işıqlandırmaq o deməkdir ki, o problemi hansısa bir qurum bütün bir sosial şəbəkəni izləməlidir və o problemi harca tapmalıdır, görməlidir və onu müraciət kimi qəbul etməlidir. Ümumiyyətlə, sosial şəbəkədə paylanılan problemin müraciət kimi qəbul edilməsi proseduru mövcuddur. Amma bu sistem imkan verir ki, sən problemi görürsənsə, onun həllini həqiqətən istəyirsənsə, bu sistem vasitəsilə onu fiksasiya edir. Çox ciddi keyfiyyət dəyişikliyi deyə bu. Və sən əmin olursan, bir vətəndaş olaraq əmin olur ki, onun problemi artıq aidiyyatı quruma çatdırıldı. Çünki görür, izləyə bilir. Real, mobil telefonda izləyə bilir ki, mənim bu müraciətim hansı quruma getdi, o qurumun hansı şöbəsinə getdi və o şöbənin hansı icraçısına, əməkdaşına həval olundu. Burada məhdudiyyət yoxdur. Baş verən hadisəni də çəkib göndərə bilir, özünün müraciətini də göndərə bilir, şikayətini də göndərə bilir. Yəni, şəkil video formatında yazılır, səs mesajını. Yəni, bugün istifadə etdiyimiz WhatsApp və s. digər o sosial əlaqə vasitələrində hansı imkanlar varsa, bu sistemdə də o imkanlar var. Və sonda da bir hesabatlıq sistemi formalaşır. Məsələn, sonda biz ümumiyyətlə dövlət olaraq nəzarət edə bilir ki, hansı bölgədə hansı nöqsanlar olubdur müəyyən dövr ərzində, onların neçəsi icra olunubdur, neçəsi icrası davam edir, neçəsinin müddəti keçib hələ də icra edilməyibdir. Bütün bu nöqsan üzrə müraciət edənlərin sayı, hansı nöqsanlar təkrar-təkrar baş verir, bütün bu analitik hesabat sistemi isə dövlətin nəzarət orqanları tərəfindən nəzarət ediləcəkdir. Əslində bu sistem üstünlüklərindən danışmaq istəyirəm. Bu problemlərə ikili nəzarət formasını təmin edən bir sistemdir. Nədir ikili nəzarət? Həm vətəndaş nəzarət edəcək problemin həllinə, həm dövlət nəzarət edəcək. Cənab Prezidentin o problemlərin həllində ictimai nəzarətin tətbiqi ilə bağlı o tapşırığı bu sistem vasitəsilə həll olunacaqdır. Yəni, daha operativ və şəffaf formada. Baxın, vətəndaşlar bu sistemlə birbaşa nəzarətə həyata keçirə biləcəklər problemlərə. Vətəndaş məmur təması sıfırdır burada. Heç kimin qəbuluna getməyə ehtiyac yoxdur, ərizə yazmağa ehtiyac yoxdur. Problemimizi infrastrukturla və digər kommunalla bağlı problemlərimiz varsa çəkib göndəririk. Problemlər foto və video fak vasitəsilə göndərilə bilir və məlumatların toplanması və təhlili imkanları və hesabatlıq təmin olunacaq ki, bu da icra qurumlarına müraciətlərə vaxtında icra edilməsi üçün bir əlavə nəzarət mexanizmidir, hansı ki, dövlətin aidiyyatı qurumları tərəfindən buna nəzarət olunacaqdır. Bu cür, bu tip sistemlər ümumiyyətlə beynəlxalq təcrübədə var. Amerika Birləşmiş Ştatlarından tutmuş, Avropanın bir sıra ölkələrində bu var. Bu vasitəsilə, bu cür həllər vasitəsilə dövlətə bir ictimai dəstək yarana bilir. Yəni, dövlət problemi daha tez görə bilir, fiksasiya edə bilir və onun həlli üçün resurslarını səfərbər edə bilir. Bu cür həllər həm də beynəlxalq reytinglərdə dövlətlərin irəliləməsinə şərait yaradır. Ümumiyyətlə, son vaxtlar bilirsiniz, innovasiya sahəsində, elektron hökumət sahəsində Cənab Prezidentin bir çox fərman sərəncamları olubdur və onların icrası bizim həm də elektron hökumət indeksində irəlilənməyizə deməli, səbəb olubdur. Mən elə bu ilin iyul ayında BMT-nin xüsusi elektron hökumətin inkişafı indeksi açıqlanıbdır. Ondan bağlı da istərdim fürsətdən istifadə edib məlumat verim. 2 ildən bir keçirilən elektron hökumət indeksidir. Bu, BMT tərəfindən keçirilir bütün ölkələrə. 2020-ci ilin nəticələrinə görə Azərbaycan mümkün 100 baldan 71 bal toplayaraq 193 ölkə arasında 70-ci yerdədir. Kifayət qədər yaxşı göstəricidir. Və nəzərə alsaq ki, 2018-də 65 bal idisə, bu il deməli, 6 bal irəliləyərək 71 balla 70-ci yerdədir. Və bu elektron hökumət indeksi üzrə BMT ölkələri 4 qrupa bölüb.
aşağı səviyyəli, yəni inkişaf, elektron hökumətin inkişafı üzrə aşağı səviyyəli ölkələr, orta səviyyəli, yüksək səviyyəli və çox yüksək səviyyəli. Azərbaycanın yeri yüksək səviyyələr qrupun içinin özündə ən yüksək səviyyədədir. Burada fikir versəniz, yəni qrupun özü də 4 hissəyə bölünür və Azərbaycan o qrupda 13-cü yerdədir 69 ölkə arasında. Okeana çıxışı olmayan, inkişaf etməkdə olan ölkələrin içində isə Azərbaycan 3-3-lükdədir. Və 3 bizim Azərbaycanın və Asan Xidmətin müsbət təcrübəsi elektron hökumət hesabatında BMT tərəfindən üzv ölkələrə tövsiyə olunubdur, müsbət təcrübə kimi. Bu MyGov layihəsidir. Sizinlə bu barədə danışmışdıq elektron hökumətdə. Proaktiv bir xidmət sistemidir. Asan Login və İdeya Bankı. Və hesabatın özündə 2022-ci il üçün BMT-nin hesabatında açıqlanır ki, Azərbaycan, bayaq qeyd etdiyim kimi, növbəti mərhələdə ən yüksək qrupa düşməyə namizəd olan ölkədir. Yəni, elektron hökumətin inkişafı sahəsində ən yüksək qrupa namizəd olan bir ölkədir. Yəni, bu cür sistemlər, asan müraciət sistemi, bundan əvvəl elektron hökumətin müxtəlif həlləri, bütün bunlar Azərbaycanın həm də elektron hökumət sahəsində, yəni 21-ci əsrin belə deyək, əsas bu trendi sayılır. Yeni bir, bilirsiniz, dünya inqilab hesab olunur, texnoloji bir dövrdə yaşayırıq. Və bu dövrdə Azərbaycan heç də digər inkişaf etmiş ölkələrdən geridə qalmır, əksinə özünün həlləri ilə daha sürətli inkişaf edir. Ümumiyyətlə, belə bir tendensiya da var. Gələcəkdə ölkələrin iqtisadi səviyyəsini proqnozlaşdırarkən beynəlxalq reytinglərdə onun rəqəmsal idarə etməsi hansı səviyyədədir, buna çox ciddi fikir veriləcəkdir. Yəni, ola bilər çox ciddi kapitalı var ölkələrin, ola bilər gəlirləri normal səviyyədədir. Əgər o rəqəmsal idarə etmə tətbiq etmirsə ölkə olaraq, dövlət olaraq, onun iqtisadi sahədəki reytinglərinə də bu mənfi təsir göstərə bilir. Amma ümumiyyətlə, bu son illərdə aparılan, bu sahədə aparılan ciddi işlər, islahatlar Azərbaycanın ümumiyyətlə rəqəmsal idarə etmədə keçid prosesini çox əhəmiyyətli dərəcədə sürətləndirilmişdir və bu BMT-nin 2020-ci il hesabatı da göstərir ki, çox ürək açan bir səviyyədədir Azərbaycanın bu sahədə vəziyyəti və əlbəttə ki, bir yerdə dayanmaq olmaz. Növbəti mərhələrdə də biz daha yüksək indeksdə, daha yüksək yerlər tutmaq üçün bu sahədə ciddi işlər aparacaq. Bütün digər dövlət qurumları ilə birlikdə. Bu elə bir sahədir ki, burada bir komanda işi olmalıdır. Yəni, hökumətin bütün ayrı-ayrı strukturlarında da rəqəmsal idarə etmənin tətbiqi qaçılmazdır, vacibdir. Adamlar axı heç də həmişə əsl vəziyyəti əks elətdirən müraciət formalarında, müraciət məzmunlarında olmaya bilərlər. Yəni, sadəcə olaraq belə oynamaq istəyiblər. Şəkil çəkib atıblar, video çəkib atıblar. Bunlardan necə sığortalanacaqsınız? Bu, sərəncamda verilən tapşırıqlardan biri də asan müraciətin sistemi haqqında əsasnamənin hazırlanmasıdır. Orada hüquq və vəzifələr, öhdəliklər dəqiq müəyyən ediləcəkdir. Bu cür hallar, bəli, bu cür hallar əlbəttə gözlənilməlidir. Və əgər bu bilirsiniz, mobil tətbiqdir. Hər bir şəxs mobil telefonuna bunu yükləyib bundan istifadə edə biləcəkdir. Və əgər görülsə ki, sistem tərəfindən konkret bir şəxs dəfələrlə, belə deyək də, yalan məlumatlarla deməli, sistemi yükləməyə çalışır, sadəcə olaraq sistem onun üçün deaktiv ediləcəkdir. Yəni, o bu sistemdən təyinatına uyğun istifadə etmədiyinə görə növbəti dəfə onun müraciətləri qəbul edilməyəcəkdir. Və yaxud da indi bir digər hallar ola bilər. Bunların hamısı əsasnamədə öz əksini tapacaq. Biz indi bu əsasnamə üzərində işləyirik. Təbii ki, vətəndaş məsuliyyəti deyilən bir anlayış var, ümumiyyətlə məsuliyyət. Hər birimiz Bu ona görə bu sistem yaradılır ki, ona görə bu tapşırıq verilib ki, insanlarımızın problemləri dərhal fiksasiya olunsun və çevik ona reaksiya olunsun. Əgər hansısa bir vətəndaş bu imkandan sui-istifadə edirsə, məsuliyyətsizlik edirsə, əlbəttə ki, onunla uyğun adekvat hüquqi tədbirlər də görüləcəkdir. İndi gəlin baxaq, bu sistem yoxdur. Vətəndaş dönə-dönə təkrar-təkrar müraciətlər edir, şikayətlər edir qurumlara. İndi də bu hal var, yaşanır. Gedilir, baxılır, müraciət dinlənilir, şikayət dinlənilir, məlum olur ki, yalandır və yaxud da mövcud olmayandır və yaxud da açıq desək, böhtandır. Kiməsə qarşı, kiminsə bir problemi var, ona görə yazıbdır. Bu gün də bu hallar var. Və o hallar yarandıqda dövlətin işini çətinləşdirən bu cür hallar olduqda bunun üçün hüquqi tədbirlər var, onlar görülür. Eyni ilə o qanunvericilik bu halda da tətbiq ediləcəkdir.
Amma ümumiyyətdə götürdükdə düşünürəm ki, vətəndaşlarımız üçün çox yaxşı, çox ciddi bir sistemdir. Hansı ki, onlar öz müraciətlərini daha operativ çatdıra biləcəklər qurumlara və öz müraciətlərini izləyib ona nəzarət edə biləcəklər. Vaxtında icra olundu mu, proses hardadır, şikayətimə cavab verilir, yoxsa yox, hamısını vətəndaş özü izləyə biləcək və sonda hətta problem həll olunubsa, ondan rəy sorğusu da götürüləcəkdir. Yəni, siz qani oldunuz bu məsələnin həlli ilə bağlı, ya yox. Bütün bunlar da nəyə gətirir, çıxardır? Dövlət qurumları daimi bu rəylərlə öz üzərində işləyəcəkdir. Daha çevik məsələlərin həll istiqamətində, problemin kökündən həll edilməsi istiqamətində. Yəni, həm cəmiyyət üçün, həm vətəndaş üçün, həm də dövlət qurumları üçün yaxşı bir, unikal bir vasitədir. Sizin təklif elədiyiniz, daha doğrusu indi bu saat təqdim elədiyiniz layihədə anonimliyə yol yoxdur, konkretlik tələb olunur, məsuliyyət tələb olunur. Sosial şəbəkələrdə isə bunun tam əksidir. Əksinə, anonim qalmalısan və əsas məqsəd heç də problemin həll olması deyil. Əksinə, problemi daha çox qabartmaq, daha çox gərginləşdirmək. Bu baxımdan çox güclü rəqibiniz var sizin. Düşünürəm ki, cəmiyyətimizdə real problemi görüb, onun həllini istəyən vətəndaşlarımızın sayı o dediyiniz sui-istifadə edənlərdən qat-qat çoxdur. Və məhz cəmiyyətimizin o məsuliyyətli hissəsi bu sistemdən istifadə edəcək ki, problemlər daha çevik müəyyən edilsin və həll olunsun. Sosial şəbəkədə dediyiniz isə bu baş verir bu bəlli insanlar tərəfindən, çox məhduddur əslində, gözümüzə çox böyük görsənir say olaraq, yayılma arealı olaraq. Amma əslində, kiçik qruplar tərəfindən belə deyək, süni şişirdilmiş yayımlardır yəni. Amma cəmiyyətimiz bütövlükdə vətəndaşlarımız düşünürəm ki, kifayət qədər bu innovativ həllərdən istifadə bacarığına malikdir, həm də məsuliyyətlidir. Və o məsuliyyətli vətəndaşlarımızın sayəsində dövlət problemləri daha çevik, daha tez operativ həll edəcəkdir bu sistem. Söhbətimizin gedişində bir dənə yaxşı fikir gəldi ağlıma. Bəlkə Real Təhlil İnformasiya Mərkəzi ilə biz işləyək, bu prosesin arxa tərəfini efirə göstərməklə. Yəni, şikayət məktubları yoxdur. Müxtəlif dövlətlərdə, müxtəlif dövrlərdə, elə Azərbaycan üzündə də olur. Bu tipli informasiyaların mətbuata işıqlandırılması. Necə baxırsınız? Bunu eləmək olar? Təbii. Düzdür, sizin radio var. Ola bilər ki, aslan radio olduğu üçün belə bir şey ehtiyac yoxdur. Amma ağlıma gəldi, bəlkə bir televiziya versiyasını deyilir. Real TV çox baxımlı kanaldır və elə əsas təyinatı da, məqsədi də problemləri işıqlandırma və həll etməkdir. Asan müraciət sistemi bir neçə ay artıq işə düşəcəkdir. Bu gün indi hal-hazırda bu proqram təminatı hazırlanması prosesi gedir. Bu işə düşdükdən sonra biz müraciətlərin xarakteristikası. Belə adını da asan müraciətə qoyaq. Bir o analitik təhlilin nəticələrini, hansı tip şikayətlərdir, ən çox hansı sahələrdəndir, hansı nə dərəcədə köklü həll olunur problemlər, nə dərəcədə vaxtlı-vaxtında həll olunur. Bu hissə ilə bağlı biz mütəmadi, əlbəttə, Real TV ilə əməkdaşlıq etməyə hazırıq. Təşəkkür edirəm, müəllim. Sağ olun. Minnətdaram bu ekskluzivi növbəti dəfə bizimlə bölüşməyə.